Bu yeni şarj olunan, yani zərif qıyığan tozsoranını soruşan izleyicilerim çok oldu. İstifadə eləməmişəm dedim. Sadəcə gələn günü 1-2-3 saniyəlik mi deyim, 5 saniyəlik mi deyim toz çəkdim xərçəngin. Bildiyiniz çok qəşəng yığmışdı. Yəni o qədər vaxta. Bataryası bitdiyinə görə koydum, yığışdırdım. Hələ ki istifadə eləmək fikrim yoxdur. Niyəsini sonra bir başqa videolarda izah edərəm. Hələ ki həm də toz soranım var. Bunu biraz gözlədim, sonra istifadə edəcəm. Sırf sizə çəkmək üçün indi qoymuşam, bataryası dolsun. İçində nələr var, onları göstərəcəm sizə. Bu normal başlıqdır, hansı ki hər yeri toz soranlamaq üçün. Bu uzun başlıqdır. Sonra belə bir başlığı var. Hansı ki belə dar yerler falan toz soranlamaq üçün divan arası olsun, pəncərə kənarı olsun, künclər falan hər yeri bu başlıqla təmizləmək olur. Bunlar kloklarıdır, taxamamışam yerinə. Kitabçasıdır. Yine de divan üstü, yatak üstü təmizləmək üçün belə bir başlığı var. Döndərməm gerek. Burası pilisosun yeridir. Bu daim olarak divardan asılı qalsın deyənə monte eləmək üçün ştativ deyilər, səhv eləmirəmsə buna. Hansı ki toz soranı bundan asırsan divardan və orada şarj olur. Elə yeri asmaq lazımdır ki, təbii ki orada necə deyərlər, adaptor yeri olsun və burada başlıq keçirtmək üçün yerləri var. Hansı ki yerdə qalmasınlar. Belə taxırsız durur. Sadəcə burada bunu taxdıq, bəs digər necə taxırıq məsələsi var. Neyse, zaten ben bunu daha çok istifade edeceğime göre bunu takılı saklayabilirim. Sonra toz siləni var. Tam olarak hələ bilmirəm necədir, nədir, nə deyil. Ama motora su getməməlidir. Bu hissə cırt cırtlıdır. Açırsız, yuyursuz. Buradan su doldurmağa yeri var. Hansı ki açırsız, su doldurursuz. Su doldurursuz, sonra qapayırsınız. Bu da suyu istifadə eləmək üçün də açıq qoyursunuz, istifadə edirsiniz, bağlayırsınız, su getmir.
İçində nəsə var. Nə bu? Belə. Və bir dənə də bu cürə başlığı var. İndi şarj olsun otağı, bu günlərim bu tosoranla təmizləyəcəm, tosoranlayacağım yani. Yatağın üstünü də istəyirdim eləmək, ondan ki görək nə qədər toz yığacaq, nə vəziyyətdədir yatağın üstü, amma gözləyə bilmədim çünki şarj olmayıbdı, hələ 4%-dədir. Getdim, yemək hazırladım, qayıtdım ki o vaxta kimi dolar, amma şunurunu düz taxmamışammış deyənə heç nə yığmayıb. Təzdən qoydum. Bunları 1 manatlıq dükandan almışam, saxlama qablarıdır. Zamandır istəyirdim almaq, alım depolayım, sonra birdən-birə mətbəx videosu paylaşaram sizə. Öncə yığım çatmayan şeylərimi, sonra inşallah hamısını səliqəyə salacağım. Mədiş ağlayır, dayanmır. Belə üçlü şəkildə aldım. Bu kiçik boydu. Bir arada 1 manat almışam bunları. Bir də belə 6 ədəd almışam. Çox da belə böyük ədva qablar falan istəmirəm almaq. Yəni fikrimdə yoxdur. Bilmərəm, bəlkə bunun böyüklərindən orta boy və lap böyüyündən hərəsindən 3 dənə alaram sonra. Hələ ki bilmirəm, o barədə düşünərəm. Bunları da məsəl üçün sarı kökdür, istiyotdur, yemək falan hazırlayanda istifadə eləmək üçün, içinə ədviyyatlar tökmək üçün 6 dənə almışam ki bankaları falan yığmayım. Lap böyük gözü var, xırda gözü var, bir də belə gözü var. Bunlar deyəsən ikisi də eynidir. Ya biri daha xırdadır. Bu daha xırda yoxşuyur. Bu cürə. Bunun 6. Bunda 3 ədəd almışam.
Nəhayət ki, bitdi otaq. Təmizlədim, tozları aldım, sildim, yerləşdirmə elədim. Dolabları falan da sildim ama çəkmədim. Biləm, kameranın bataryası bitdi. Onu da koydum zarətkaya. Sonra onu da koydum zarətkaya ki, təzdən də olsun. Mən bilən onu bir gün zarətkada saxlamaq lazımdır. Mən sizə çəkmək üçün çıxarmışdım. Hətta koridoru və mətbəxdə toz soranladım. Çox qəşəng təmizləyir. Bu hissəni göstərmişdim. Bu hissədə alt paltalar falandır deyə göstərməyəcəm. Belə hər yerin tozunu aldım. Təmizlədim. Pastel dəyişdim. Üstünə üst sərməyəcəm. Çünki ucu axşamdır. Zaten birazdan yatacağıq. Demək olar ki, son zamanlar heç yatağın üstünə pastel sərmirəm, yəni üz sərmirəm. Biraz da belə istifadə edeyim. Darıxım pastel üçün. Ondan sonra daha doğrusu pakroval sərmək üçün. Ondan sonra yenidən pakroval sərəcəm. Orada da butulkada suyum var. Dibində qalıb. Onun nə olduğunu da bir gün ayrı bir video çəkəcəm. Sizə izah eləyəcəm. Sadəcə hər səhər 1-2 qurtum içirəm ondan. Bu qədər. İndi isə toz soran necə çəkdiyini izah edeyim. Daha doğrusu məmnun qalıb qalmadığımı ilk dəfə üçün, yəni birinci istifadə üçün məncə çox yaxşıdır. Həqiqətən təmizlədir. Hətta yerə sapvalan düşəndə, paduşkaların kənarının saçaqları falan töküləndə digər pilisosumuzla onu götürmürdü. Əlimdən götürürdüm, pilisosun ağzına yedirirdim. Amma bu hamısını çəkir. Çox xoşuma gəldi. Bir dənə minusu mənim üçün oldu ki, belə deyim, divanın altıdır, şqafların altıdır. Girmək üçün döndərəndə alınmır. Çətindir, yəni təmizləmək. Bilmirəm, bəlkə də yolunu tapmadım ona görə. Amma qalan şeyləri yaxşıdır. Soğurma gücü falan çox yaxşıdır. Tərtəmiz elədi hər yeri. Dediyim kimi, mətbəxi, koridoru və öz otağımı təmizlədim. Dünən zaten evlər təmizlənibdi. Ona görə ehtiyac görmədim. Sadəcə buranı eləmişkən, bilirsiniz biz mətbəxi hər gün toz soranlayırıq. Buranı eləmişkən oralara da keçdim. Belə, bu qədər. Toz soran 10 qiyməti ilə qiymətləndirsək, 9 verərəm. Hələ ki, bugünkü nəticəyə görə bir dənə sevmədiyim cəhət oldu ki, şqafın və divanın altına rahat girə bilmədim. O da bugünkü, belə deyim də, nəticəmdir bugün üçün. İstifadə elədikcə görəcəm. Bəlkə başqa yolu var, başqa cür eləmək lazımdır ki, rahat girsin falan. Ona görə də dediyim kimi onu başqa vaxt izah eləyərəm. Əgər hələ də minus olaraq qalmış olsa, həm belə minusdur deyərəm sizə. Belə. İndi axşama yemək hazırlamalıyam. Gedim onu hazırlayım. Bəlkə sizə də çəkərəm, bəlkə çəkmərəm, bilmirəm. Dolmamız çox dadlı çıxmışdı. Ümumən mən kələm dolmasını çox sevirəm. Ümumiyyətlə, sevmədiyim yemək yoxdur, amma kələm dolmasını özüm bişirəndə daha çox sevirəm. Bilmirəm niyə, amma ən çox öz bişirdiyim və mamamın bişirdiyi kələm dolmasını sevirəm. Başqa da heç kimi də o qədər sevmirəm. Belə, indi bir də kələm dolmasından başqa borş öz bişirdiyim və mamamın bişirdiyi borşu daha çox sevirəm. Həmçinin də küftə mamamın və özümün bişirdiyim küftəni daha çox sevirəm. Hələlik sağollaşım. Ola bilər qayıdım, ola bilər qayıtmayım. Hələlik. Gülüm böyüyüb. Çiçəkləyir. Çiçək olacaq, çiçək. Məmcəyim, məmcəyim. Bir tik qanadıq idi mən bunu əkəndə.
da artık təzədən buradan bala verir. Hanı? Bəlkə tapım. Buradadır. Yiha. İki dənə var idi yanında. Ayırmışdım. İndi burada biri də çıxıb. Bu da yarpağı az olurdu. Hər dəfə iki dənə olurdu. İndi üç dənə bunda var. Biri də çıxmaq üzrədir. Bunda da 1, 2, 3, 4, 5 dənə yarpaq var. Çoxalır yavaş yavaş. Kaktusum elə əvvəlki kimidir. Bu da biraz qol budaq atıb. Amma çox da yox. Aloe'daki həmənki kimidir. Sadəcə uzanır. Da rəhmətlik nənəmin resepti ilə makaron supudur. Səhv eləmirəmsə, səhvimdə var. Bişirdiyim vaxtda paylaşmışam nətər elədiyimi. Əgər paylaşmamışamsa, bəlkə də izah eləyərəm nə elədiyimi. Belə deyək, soğanı qovururam, soğanı çeyirəm. Sonra qatıqla suyu çalıram, ayran kimi bir stakan tökürəm həmən soğan çağın üstünə. Sonra bir qaşıq, bir yemək qaşığı unu suda çalıram, onu da əlavə edirəm və durmadan qarışdırıram ki, qatlaşıb kaşa kimi olmasın. Qızandan sonra üstünə qaynar su tökürəm, yəni bir-birinə qarışandan sonra qatıqla un. Üstünə dediyim kimi qaynar su əlavə edirəm və qarışdırmağa başlayıram. İstəsəniz qaynar olan əlavə edə bilərsiniz, daha dadlı olur. Kiçik qazanlara 2, böyüklərə 3, daha böyüdükcə 4 ədəd qarina blank əlavə edirəm. Duzunu, istiotunu zövqünüzə görə vura bilərsiniz. İçərisində çox az balaca bir kartof doğrayıram. Və kartoflar bişdikdən sonra makaronu əlavə edirəm. Çox lazım deyil əlavə eləmək. 2 ovuc qədər makaron əlavə eləsəz yetərli olur. Çünki makaronlar gördüyünüz kimi şişirlər. Yemək tam hazır olandan sonra makaron bişdi. Və belə deyək, kartoflar bişdi, içərisində nane ovursuz və istəsəz duru yağla, istəsəz kərə yağına fərqi yoxdur. Mən hər ikisini qarışdırıb bişirirəm. Və belə qəşək makaron supu olur. Ah, unutmuşdum, bir də içində bir diş sarımsaq əzirəm və yaxud da doğruyuram. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm daha doğrusu. Bla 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 bla. Bu video çəkmək asan iş deyil. Bir sözü 100 dəfə deyirik. Sonra dilimiz topuq vurur. Belə olur, belə olur. Təzdən çəkməli oluruq. Videomu sonuna dək izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə deyilsinizsə abunə olmağı, videolarımı bəyənməyi, rəy yazmağı və bildirimləri açmağı unutmayın. Bildirimləri açdığınız təqdirdə yeni videolarımdan xəbərdar olmuş olacaqsınız. Daima məni izləməkdə olun.
Videolarımın gecikme səbəbi internetimizdir. Düzenli olarak sizə içerik üretmeye çalışıram tüklər demişkən. İnşallah farklı videolarda olacaq. Məsəl üçün YouTube'da vergilərini necə aktiv eləmək, pin kod falan, fəsməkan, bu tip şeyler barədə video çekmeyi düşünürəm, əl işləri barədə video çekmeyi düşünürəm yeniden. Belə bir çox videolar var fikrimdə, ama inşallah ki zamanla çəkə bilərəm. Hələlik gələn videolarda görüşərik inşallah. Bye bye.